Vay. Vay. He Batır oğlum. Ana. Niye telefona cevap vermirsen ha? Siz hardasız? Ben sizi tapabilmirəm. Ana. Ana beni işitirsən? Alo. Ana beni işitirsən? Fərhad, aç qapını. Aç qapını. Fərhad! Deyəsən Fərhad gəldi. Hə, nə oldu? Niyə orada dayanmısan? Bilirəm ki, evdəsən. Aç qapını. Oğlun gəlib. Kim? Açım. Tez ol, aç qapını. Əlişir. Açma. Oy, ay kişi. Gəl otur. Mən bilirəm ki, evdəsən Fərhad. Sənə otur dedim. Tez ol, aç qapını. Qapını aç dedim sənə Fərhad. Xalidə. Tez ol, qapını aç sənə dedim. Tez otur. Bəlkə o evdə deyil. Evdədir. Başqa harda olacaq ki? Bilmirəm. Onda istəyirsən yenə qapını döy. Fərhad, sən karsan, aç da qapını. Ay kişi, bəlkə ondan danışım. Dedim ki, qapını açmayacaqsan. Mənim ona deməyə sözüm yoxdur. Ənvər. Mənim səndən davet eləməyə halım yoxdur. Bu ay deyinlərim hafta söz soruşacaq. Qoy qapını açım. Ay arvad, dedim axı, yox. Mənim təzədən yıxılmağımı istəyirsən? Yox, ay kişi. Nə danışırsan? Onda soruşma. Fərhad! Alça! Mənə qulaq as. Sən atama nə demirsən? Əlişir, qardaşım, sakitləş. Məncə o evdə yoxdur. Özün yaxşısan? Hə, yaxşıyam. Evdə olsaydı, çoxdan açardı. Ey, gör nə deyirəm. Gəl bizə gedək, biraz dincəl. Yox, Batır, gedə bilmərəm. Sən atamın mənə necə baxdığını görmədin axı. Atamın ağlına başqa fikir gəlmişdi. Mən bunu dəqiq bilirəm. Onun mənə bərk acığı tutub. Ay, amma mən heç nə başa düşə bilmirəm. Axı, mənim nə günahım var, Batır? Hə? Yaxşı, qardaşım. İndi halın yenə pisləşəcək. Gedək. Gedək, dostum. Biraz dincəl. Gəl gedək.